Zəfərin ən gözəl təmsilçisidir, müstəqiliyin ən ülvi görüntüsüdür bayraq. Uğrunda can verdiyimiz, qan tökdüyümüz üç rəngli bayrağımızın günüdür bugün. Müstəqil ölkəmizin mavi səmasında əzəmətlə dalğalanan üç rəngli bayrağımızın günüdür bugün. Əbədi dalğalan, ey şanlı Azərbaycan bayrağı. Dünyada 200-dən artıq dövlət, 3500-ə qədər millətlər var. Bayrağı olanların sayı nə qədərdir, onu deyə bilmirəm. Bildiyim odur ki, o 200 dövlətlilər içində biz də varıq və üç rəngli bayrağımız da başımızın üstündədir. Qovğalardan keçən, 70 il endirilən və uzun ayrılıqdan sonra yenidən göylərə qaldırılan bayraq. O bayraq ki, hər qarışı yağı tapdağından azad olunan yurt yerlərimizin göylərini bəzəyir bugün. Biz varıq deyir, buradayıq deyir, birik, birgəyik deyir. O bayraq ki, dövlətin, ölkənin, xalqın simvolu olaraq dosta düşmənə zirvədən boylanır. Göylərdə görünənimizi, başımız üzərində dalğalananı isə sevməmək mümkün deyil. Nəinki sevmək, öpüb göz üstə qoymaqsa bir ayrı sevdadır. Can verən oğullar o sevdanın dastanını yaratdılar. Şəhid valideynləri onun rəsmini cızdılar. Yarımcan olan igidlər də onu tarixləşdirdilər. Tarix demiş, elə ötən gün Ali Başkomandan da daha bir tarix yazdı. Guinness-in rekordlar kitabına düşən bayrağımızı göylərə qaldırdı. Göylərə baş çəkən üç rəngli al, qırmızı, yaşılımızı indi paytaxtın hansı istiqamətindən desən, görmək mümkündür. Şanlı üç rəngli Azərbaycan bayrağı bugün qürurla və qalib bir dövlətin bayrağı olaraq dalğalanır və bizim üçün həm də çox əlamətdar hadisə odur ki, 8 noyabrda Azərbaycan üç rəngli bayrağının Şuşaya sancıldığı gün zəfər günü kimi qeyd edilir və ondan bir gün sonra 9 noyabrda isə biz dövlət bayrağı gününü qeyd edirik və 44 günlük Vətən müharibəsi dövründə də göründü ki, Azərbaycan gəncliyi, Azərbaycan xalqı ideoloji yönümündən, qərarlarından asılı olmayaraq vahid vətən, millət anlayışı uğrunda Azərbaycanın üç rəngli bayrağı ətrafında toplandı. Bayraq simvoldu. Dövlətin, millətin, xalqın təmsilçisidir, varlığıdır, yağıya göz dağıdır, düşmən çəpəridir. Azmı görmüşük qəzəbini, hikkəsini, nifrətini bayraqdan çıxan namərdləri? Yandırıblar, ayıqlayıblar, sürüyüblər, güya qisas alıblar bizdən. Güçsüzlükdən, çarəsizlikdən ediblər təbii ki. Dövlətimizə, xalqımıza nifrəti belə göstəriblər. Özlərinə yaraşanı ediblər. Bizsə bizə yaraşanı edirik. Müqəddəsimizi başımızın üzərinə qaldırırıq, öpüb gözümüz üstə qoyuruq. Hətta son mənzilə gedəndə də ruhumuzu ona əmanətləyirik. Dünən belə idi, bugün də belədir, sabah da belə olacaq. Sevgi ilə, sevda ilə dalğalan, göylərə ucal, bayrağım deyəcəyik və dedizdirəcəyik. Bizə yaraşan, yaraşdırılan, bax budur.